Hamiləlik dövründə onurğanın ərikliklərinin artması səbəbindən qadının boyu kiçilir və bu təbii prosesdir. Bunu rusiyalı həkim osteopat Dmitri Simkin açıqlayıb. Həkim prosesi belə izah edir. Qadının bətnindəki uşaq daim böyüyür və onu kifayət qədər yerlə təmin etmək üçün qadın istər-istəməz belini əymək məcburiyyətindədir. Vaxt keçdikcə əyilmə artır, baş və boyun qabağı əyilir. Orta hesabla hamiləlikdə ananın boyu 1 sm-dən 2 sm-ə qədər qısalır. Osteopat əlavə edib ki, sağlam qadınlarda doğuşdan sonra əvvəlki boy öz-özünə qayıdır. Ancaq bunun baş vermədiyi hallarda olur.